Prezident İlham Əliyev əmək pensiyaları haqqında qanuna dəyişiklik edilməsi barədə qanunu imzalayıb. Fed.az xəbər verir ki, dəyişikliklə qanunun 1.0.6-cı və 1.0.7-ci maddələri yeni redaksiyada verilib. Dövlət sosial sığorta sistemində fərdi uçot Azərbaycan Respublikasının qanunlarına uyğun olaraq əmək pensiyası və sosial müdafiə sahəsində digər hüquqların təmin edilməsi üçün hər bir sığorta olana dair dövlət sosial sığorta sistemində fərdi uçot haqqında Azərbaycan Respublikası qanunun 5.2-ci maddəsində nəzərdə tutulan məlumatların uçotunun təşkili və aparılmasıdır. Fərdi şəxsi hesab hər bir sığorta olana müvafiq icra hakimiyyəti orqanının müəyyən etdiyi qurum tərəfindən sosial sığorta nömrəsi ilə açılan dövlət sosial sığorta sistemində fərdi uçot məlumatlarının əks olunduğu hesabdır.